Ağdam şəhərində yaşayış məhəllələrinin tikintisi davam etməkdədir. İkinci fazada 1268 mənzilin tikintisi nəzərdə tutulur. Eləcə də 1, 3 və 5-ci fazalar üzrə yaşayış və qeyri-yaşayış binalarının layihələndirmə işləri davam etməkdədir. Hər 5 faza üzrə baş plana görə şaquli planlama və söküntü işləri də artıq tamamlanmışdır. Sarıcalı, Xıdırlı və Kəngərli kəndlərində də tikinti yüksək sürətlə davam etməkdədir. Sarıcalıda 203, Kəngərlidə 292, Xıdırlıda isə 719 fərdi evin tikintisi ilə yanaşı, bağça, məktəb, klub icma mərkəzi, bayraq meydanı, bazar, ailə sağlamlıq mərkəzi və digər yaşayış obyektlərinin tikintisi də davam etməkdədir. Onu da nəzərinizə çatdıraq ki, evlərin tikintisi tamamlandıqdan sonra burada alternativ enerji mənbələrindən istifadə olunacaq, mərkəzi kommunikasiya sistemi yaradılacaq.